Salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, müəyyən səbəblərdən Pənah müəllim, Xəyyəm kişinin atası Pənah müəllim indi gəlib bizim bu tikilişə görür. Onun da bu ürək sözü var. Müəllim, xoş gəlmişsən. Sağ olun, xoşbaxt olun. Gözün aydın olsun, Pənah müəllim. Bu işdə, kimin əli varsa, bu işə kim köməklik edirsə, Xəyyamın həyat şəraitinə yardım edirsə, Allah Taala özü heç bir bəndə tərəfindən heç kəsə kömək hər saat olmur. Əlbəttə. Amma Allah Taala o işdə Xəyyama köməklik edən insanların hamısının ölənlərinə rəhmət eləsin, amin. Qalanlarına can sağlığı versin. Gün o gün olsun ki, Xəyyam üçün çəkdikləri bu zəhmətlərini halal eləsinlər. Eyni zamanda da onun qapısında həmən tikili hala gələn vaxtı Allah qoysa Xəyyam üçün o binaların içində bir istirahət edib uzanan bir devirdə burada olanda imkanı olan adam gəlsin Xəyyamın həmən işində, o açılışında iştirak eləsin. İnşallah. İştirak eləsin. Çünki Xəyyam elə belə adam deyil. Çünki talihdir, qismətdir. Rəskin Allah Taaladan sonra o adamları buna pünhan yaradır. Buna pünhan dururlar. Allah onların hamısının, bəyək dediyim kimi, ömrünü uzun eləsin, amin. Canlarını da sağ eləsin. Sağlıq olsun. Bu evin açılışında ki, Xəyyamın yorğan döşəyini gətirib o binanın içinə yığanda, bir yüngül varik gücümü çatandan, orada elədiyimiz yığıncaqda imkanı olan adam, əli çatan adam, gəlsin həmən məclisdə iştirak edər. 100%, müəllim, 100%. Yəni bu, desəm, minlərlə insan yazır. Minlərlə insan zəng gedib evin görümünə. Məsələn, məlumdur. Yəni bu tarixə düşəsi bir işdir, bir, müəllim. Bir adamın işi deyil. Bəli. Bir adamın işi deyil. Bu köhnə dədə-baba bir adət var. Ay, yatan həməşə ömrəti. Görərsən ki, məsələn, yurt dəyişəndə orada bir yüngülvari də olsa bir səbəbkarların. Çünki qabaq görürdüm, bir iş görəndə biri aş pişirirdi, göndərirdi, biri yemək hazırlayıb göndərirdi və s. Də, çünki o vaxtı köməklik oydu. İndi şükür Allaha, bizim devlətimizin, xalqımızın belə gözəl İşlər ki, görür, bu iş bütün el arasında yox, hətta bu Allaha da məlumdur. Bəli. Allaha da məlumdur ki, belə bir əlaçsız, çünki fiziki cəhətdən zəifliyi olan bir insana bu qədər xalq, bu qədər istər millət, öz millətimi istəyirsən kənar millət, dünya miqyaslı əhalinin hamısının onun işinəkin əl atır, ona köməklik eləyir. Allah Taala onların öz işlərindən özlərinə çox xeyir versin. Onların da həmişə imkanlı olsunlar, amin. Belə insanlara əl atsınlar. Amin. Pəram müəllim, burada yəni hər kəs istəyir dəstək olsun. Dəstək eləyən olanlar çoxdur. Ha. Hamının can atır, hamının ürəyinə keçir. Amma bu Xəyyam kişinin, bu evinin tikilməsinə ən çox dəstək olanlar Rusiyada yaşayan soydaşlarımızdır. Ən çox. Rusiyada demək millətimizdir, xalqımızdır. İstəyir, əl atır. İstəməsə, heç kəs əl atmaz. Onlar da görür ki, məsələn, belə bir cavan insan, orta yaşlı insan, müəyyən vəziyyətdədir, onu öz əllərini uzadırlar,
Allah Teala özü onlara əruz olsun. Amin inşallah. Onların işini o anda eləsin. Amin inşallah. Onları həmişə min budaqlı eləsin. Belə adamlara da əl tutsunlar. Sağ olsunlar. Sağ ol Fənah müəllim. Boş sözlərin üçün təşəkkürümü bildirirəm. Sağ ol. Allah bir daha xeyir versin. İçində övlad toyu görsün, övlad köçürsün. Sağ canından Allah uzun ömür versin. Sağ ol. Usta iş gedir usta. Gelecek olur, gelecek. Bak şurada. Bak tamaşaçılarımız usta səbirsizliklə. Bak her gün zəng gelirler, yazırlar, yaşayan. Xəyəm kişinin evi ilə bağlı bizə məlumat verir. Gedir, güzel gedir, her şey var, her şey qaydasında. O daşımız, simentimiz, o fəhlənmən usta. Ay inşallah, 15 gün, 14 gün bu ev tamamlanacaq. İnşallah. Bizim sağlıqla. İzləyicilərimiz, bizim tamaşaçılarımız, vətəndaşlarımız böyük səbirsizliklə bu evin açılışını gözləyir. Onlar da sağ olsunlar, var olsunlar ki, bu işlə maraqlanırlar, bu işə can yandırırlar, kömək edirlər, hörmət edirlər. Öpürəm onları, eşq olsun onlara. Əlbəttə eşq olsun, əlbəttə eşq olsun, əlbəttə eşq olsun. Ya bax, bu da, əziz dostlar, bu günlərim növbəti bir maşın daşımızı gətirmişik. Bununla 350, 1350 daşımız var hələ ki. Yəni, yenə ehtiyacımız var bizim daşa. Buradan səslənlə, bax, mənə zəng vurub daş söz verən dostlarımız. Xahiş edirəm, imkan daxilində bizim daş demişdiniz, qadanızı alım sizin. Əgər imkan varsa, göndərməyə imkanınız varsa göndərin. Simet deyən dostlarımız olubdur, daş deyən dostlarımız olubdur. Yəni, xəyəm kişinin işini dayandırmayan, xəyəm kişinin işi sürətlə geçsin. Xəyəm kişi, xəyəm kişi, bir də gözünü aydın, qardaş. Bəlkə sənin də bir ürək sözün var, bir deyəsən, qadan alım. Ürək sözüm odur ki, sağ olsunlar, Allah canları sağ eləsin. Allah qazançlarını artıq eləsin. Amin inşallah. Allah köməkləri olsun. Kömək elədilər. Eləyirlər də. Davam elələr. Kömək gəlir, kömək gəlir. Eləyəcəklər də. Yəni heç kim yanı köməyin dayandımır. Heç kəs əlinə gələni əsirgəmir. Əlbəttə ki. Sağ olsunlar. Ömürlər uzun olsun. Qazançlarını artıq eləsin. Amin inşallah. Allah həm məşə onlara yar olsun. İnşallah. İnşallah xeyəm kişi. Belə cümlə deyirəm ki, yəni dar gündə qoymazlar bizi. Bax, əziz dostlar, bax, Xəyəm kişi özü də bax buradadır. Xəyəm kişiyə kim yardım etmək istəyirsə, kim əlindən gələni bir manat olsun, bir dollar, bir rubl, fərq etməz, o bizim üçün böyük dəyərdir. Kim əgər o niyyəti varsa, bax, mənim telefon nömrəmə zəng vura bilər 420-050 ilə 420-81-43 nömrəsinə zəng vurub, Xəyəm kişiyə öz dəstəyini, maddi dəstəyini göndərə bilər. Mən burdan bütün xəyəm kişi, sənə bax xoş söz yazan insanlarımız var. Yəni yazırlar, ürəklə yazırlar ki, bizim də ürəyimizdən keçir kömək edək, ancaq imkanımız yoxdur. Bax, o insanlara burdan təşəkkürümü bildirirəm. Təşəkkürümü bildirirəm, imkanı olmayanlar da elə hesab edirəm ki, onlar da maddi dəstək olur. Əlbəttə ki, o xoş söz yazmağın özü də böyük mənəvi dəstəkdir. İmkanı çıxışdırır, çıxışdırır, boğazına gəzib köməkliyi eləyir. O imkanı olmayanlar da elə hesab edirəm ki, elə onlar da köməkləyir. İnşallah. Ürəyindən keçir imkanı. Əlbəttə ki, o daxildən gəlir. Daxildən gəlməsə o sözü yazmaz həmişə. Var, elə bir kəlam da var. Və nə, daxildən gəlməsə o sözü yazmaz. O 5 dəqiqə vaxtını ayırmaz o çıqqılı-çıqqılı hərflərlə sənə xoş söz gəlir. Bax, sənin övladına hamı xoşbəxtlik arzu edir həmişə. İstər anası, istər qızı, istər kişisi. Hər kəs sənin bax xoş gününü istəyir. Hər kəs elə bir hər kəsin əzizində, əzizinin həyatında tikilir bu iş. Sağ olsun. Bax, sən bir dənə bax, onu bil ki, sənin bax bu Azərbaycan xalqı arxanda dağ kimi durubdur. Bax, sənə bəlkə də nəcür demək, xeyəm kişi, indiyə qədər bu görülməyən bir iş olubdur, bəlkə də. Mən belə fikirləşirəm ki, bax, bu qədər sənə dəyər verirlər, bu qədər sənə hörmət bəstəyirlər, amma hamının bir cədənə səndən tələbi var. Tələb eləyən də var, xahiş eləyən də var. Xəyəm kişi, işki söhbətini qutar, həyatını yaşa. Balanı ilə belə sahib çıx. Balana ilə belə həyat ver. Oldu xəyəm kişi.